Bəzi deyirlər ki, yox, bu jestlik deyil falan deyil. Fotoqraf Coşqun Süleymanovun Bizim Küçələr adlı sərgisi keçirilib. 23, 24, 27 və 28 oktyabr tarixlərində Salam Sinema Bakuda keçirilən sərgidə 41 foto nümayiş olunub. Fotoqraf bildirib ki, bu sərgi fotoların müxtəlif silsiləvi toplusundan ibarət fərqli, bəzən təkrar olunmaz, bəzən düşündürən fotolar proyektidir. Bu sərgini müxtəlif seriyalardan ibarətdir və buna görə də sərginin bir konsepsiyası yoxdur. Həmçinin şəkillərin adları da yoxdur. Bu, belə deyək də, mənim üslubumdur. Çünki ad olduğu zaman insanlar sadəcə olaraq fotoya baxıb, selfie çəkdirib çıxıb gedirlər. Ona görə şəkillərin adı yoxdur. Burada Face adlı seriyam var. Kölgələr, Mərkəzi Park və sürrealist belə janrına aid fotolar var. Çəkirlər 2018, 2019, 2020 və 2021-ci illərdə çəkilib. Mərkəzi parkdakı çəkilir, məsəl üçün, ən az 5-6 saatda çəkmişəm, məsəl üçün. Sonra, məsəl üçün, bu foto, məsəl üçün, bu foto ilə belə deyim də, bir də burada foto da gördüyünüz kimi ağac yaşlaşıb, o insanın ömrü kimi o pis dünyanı düşünməkdədir. Ya bilir ki, ya bunu kəsəcəklər, ya bu artıq qırılacaq. Digər şəkildə isə həmin ağac artıq yoxdur. Və burada görsəniz ki, insanlar vaxt keçdikcə bir ağac kölgəsi tapmayacaqlar. Yəni onların kölgəsi yalnız uzun hündür mərtəbəli binaların kölgəsi olacaq. Sərgidə nümayiş olunan fotoların adı yoxdur. Fotoqraf Coşqun Süleymanov bildirir ki, bu onun üslubudur. Sərgilənən fotolarda həm rəngli, həm də ağ-qara tonlardan istifadə olunub. Əslində, buradakı olan fotoları heç birini mən, belə deyim, yaxından görüb, sonra yaxınlaşıb çəkməmişəm. Bütün fotolar hamısını uzaqdan görüb çəkmişəm. Buradakı gördüyünüzdə kölgə Mirzə Ələkbər Sabirin kölgəsidir. Sadəcə orada işıq var olduğu üçün, orada işıq düşür həmin o kölgənin arxa hissəsindən və onun kölgəsi düşür burada taxtanın üzərinə. Və bu street janrında çəkdiyim fotolarda çalışıram ki, birdəki, belə deyim də, xanımları çəkməyim, onlar üçün evdə, ümumiyyətlə, ailələrinə bir problem yaşamasın deyə. Lakin burada da fotonu elə çəkmişəm ki, yəni orada ancaq onların kölgəsi olsun. Türkan Bəşir, Amerikanın səsi üçün.